Əvvəllər apteklərdə həkim resepti ilə sifariş əsasında müəyyən dərmanları hazırlatmaq mümkün idi. Amma indi belə bir xidmət yoxdur. Yəni apteklərdə sifariş əsasında dərman hazırlanmır. Məsələ Milli Məclisdə də gündəmə gətirilib. Niyə bugün bu mümkün deyil? Sıradakı sujetimiz bu barədədir. İzləyək. Əvvəllər axtardığı dərmanı tapa bilməyən vətəndaş sifariş verib dərman hazırladırdı. Vətəndaşlar deyir ki, qısa müddətə apteklərdə hazırlanan dərmanlar digərlərindən daha keyfiyyətli olurdu. 2 saat, 6 saat ərzində hazırlanırdı. Hazırlatmısınızmı heç? Dəfələrlə, əlbəttə ki. Revmatizma qarşı elə bir dərmanlar var idi ki, onlar satışda olmurdu, mən onlara sifariş eləmişəm. 20 il keçib üstünə. İstifadə edirdi, xeyri də olurdu. Amma indiki dərmanların demək olar ki, bir 80%-nin təsiri çox azdır. Sonuncu dəfə nə vaxt dərman hazırlatmışsınız? Bax, o yadıma gəlməz. Bəs bugün apteklərdə dərman hazırlanırmı? Müraciət etdiyimiz apteklərdən yox cavab aldıq. Müraciətlər çox olur, reseptə gəlir belə, amma bizdə hazırlanma yoxdur. Onun üçün xüsusi immin dərmanı hazırlayan apteklər var. Maraqlıdır ki, həmin xüsusi apteklərdən də müsbət cavab almadıq. Lisensiyamız yox bana hazırlanmaq. Yəni, buranın özündə hazırlanmır. Yəni, içində hazırlanmasa, yəni, o qədər də düzgün deyil. Bizdə o yeri yoxdur ki, hazırlanmayı, laboratoriya yoxdur. Yeri gəlmişkən, apteklərdə həkim resepti ilə sifariş əsasında dərmanların hazırlanmaması Milli Məclisdə də gündəmə gətirilib. Vaxtilə hökumət evinin yanında böyük bir aptek vardı, orada dərman sifariş edərdik. Əczaçılar da çox savadlı idilər. Əvvəllər xəstələr 1 və ya 2 qutu ilə müalicə olunurdularsa, indi 4-5 qutu almalıdırlar. Digər tərəfdən, insanlar bir dərmanla müalicəyə başlamaq istəyəndə, müəyyən müddətdən sonra həmin dərmanlar yoxa çıxır. Bütün aptekçilər eyni sözü işlədirlər, depoda yoxdur. Məsələ ilə bağlı analitik ekspertiza mərkəzinə müraciət etdik. Həkimlər tərəfindən də hal-hazırda, yəni dərmanların hazırlanmasına bağlı reseptlər yazılmır. Kim istəsə ki, dərman vasitələri hazırlamaq aptekdə, həkim resept əsasında, o tələblərə uyğun şərait yarada bilər və dərman vasitələrinin hazırlanmasını həyata keçirə bilər. Mərkəzdən bildirildi ki, apteklərdə dərman hazırlanması ilə bağlı hər hansı qadağa yoxdur. Əsas şərt odur ki, bunun üçün əczaçının normalara uyğun şəraiti olsun. Ağcəl Əsgərli, Samir Göylərli, Mir Rəsul Cəfərov, ATV Xəbər.